Dövlət Turizm Agentliyi tərəfindən turizm sənayesi nümayəndələrinin işğaldan azad olunmuş Ağdam rayonuna səfəri təşkil olunub. Səfərdə Azərbaycanda fəaliyyət göstərən turizm şirkətlərinin və otellərin nümayəndələri, həmçinin bələdçilər və turizm blogerləri iştirak ediblər. Səfər çərçivəsində imarət kompleksinə, çörək muzeyinə, dram teatrının qalıqlarına baxış keçirilib, beləcə də Şahbulaq qalası, Ağdam Cümə məscidi və Qiyaslı kəndindəki məscid ziyarət olunub. İştirakçılara rayonun mövcud turizm imkanları haqqında geniş məlumat verilib. İnfoturda iştirakçılar Ağdam şəhəri də daxil olmaqla rayonun yenidən qurma və bərpası istiqamətində görülən işlərlə buranın turizm imkanları ilə tanış olublar. Birinci növbədə biz sənayeni tanış eləməli idik. Bizim düşmənlərimiz törətdiyi vəhşiliklə, vandalizmə bağlı idi. O görmədilər bunu. İkinci növbədə də biz sənayeni tanış eləmək istəyirdik Qarabağın turizm potensialını. Qarabağın çox zəngin turizm potensialı var və gələcəkdə biz əlbəttə ki, biz o potensialı biz çox səmərəli istifadə eləməliyik.